Hər vaxtınız xeyir. Yenə də pəhrizdən danışırıq. Və gördüyünüz kimi çoxlu yaşıllıqlar, göyərtilər, turp, badımcan, qabaq nə istəsəniz burada var. İstiyot. Doyunca da yiyə bilərik. Amma ki, nəyi yemirik? Nəyi yemirik? Onu özünüz bilirsiniz. Çörəyi, piroqları, piroqları, tortları, konfetləri, şokoladı. Bəli, ancaq 95%-lik şokolad yeyə bilərsiniz. Qalanlarını yox. Neyse. Baxın. Bu kabaçokdur. Yəni ki, qabaqdır. Bal qabağı qırmızı olur. Bunlar isə belə yaşıl olur. Qaraları da olur bunların. Tanıyırsınız yəqin ki, patisonlar da olur. Hasını istəyirsiniz götürürsünüz. Belə qabığını bir balıcı soydum və nazi-nazi doğradım. Bacardığınız qədər nazi. Yox, əgər bundan xoşunuz gəlmirsə, badımcan götürün. Şükür Allaha. Badımcandan çox badımcan var. Sortları da cürəbəcür. Qombulu var, nazi var, uzunu var. Hasını istəsəniz. Bizə bir dənə də bolqar istiotu lazım olacaq. Bir dənə pomidor lazım olacaq. Gördüyünüz kimi tavamı götürürəm. Buraya yağ qoymuruq. Su ilə yaxaladım və qabaqları tavaya düzürsüz. Siftə qabaqları, badımcan, arxasıca da badımcan qoyacağım. Sizdə isə ancaq badımcandırsa, bilirsiniz badımcanı qızardanda o qədər yağ aparır. Aman aman. Nə badə yağda qızardasız. Mənim kimi belə nazik kəsirsiz, tavanı su ilə yaxalayırsınız və düzürsünüz sonra badımcanlarınızı. Daha sonra toyuğun döş ətini götürürük. Bütün bu artıq yerlərini kəsib tullayırıq və nazi-nazi onu kəsirik. Şükür Allaha, indi hansı dükana girsəniz bu əti tapa bilərsiniz. Bu da almayın, qənə da almayın. Döş əti alın. Və ürəyiniz istəyən qədər onu yeyə bilərsiniz. Siz ondan fayda görəcəksiniz, ziyan görməyəcəksiniz. Çalışın dondurulmuş yox, soyudulmuş yazırlar. Soyudulmuş. Mərcan firmasının çox gözəl, ləzzətli belə döşətlər satırlar olar. İnandırıram sizi, elə bir toyuğu indi kəsmisəm, qoymuşsam. Amma ki, soyudulmuşu da olur, elə lap təzəsi də olur. İndi hasını istəsəniz. Biraz duz deyib istəyib qoyuruq qırağa. Bir azacıq, ha, duzu çox az qoyursunuz. Tavada dəyişirik deməli, bir üzü biraz pörtləndi, çörürük, indi obursu üzünü, onlar da şey olur. Görürsünüz, belə yumşalır. Məqsəd bunu yumşaltmaqdır və daha sonra bunun arasına ət qoyacağıq. İstiyotları da belə nazik-nazik kəsirəm. Kim istiyot xoşlamır, yeməsin. Mən isə onu alma kimi belə xart-xart da yeyə bilərəm. Düzdür, biraz sonra narahatçılıq verir. Onsuz olmur. Çünki o dəfə sizə dedim, bunun qabığı çox sərtdir və elə heç məddədə də ərimir. Və bir dənə də pomidoru yenə də nazik-nazik kəsirik. Yəni, əlimizin altında hər şey hazırlayırıq. İndi başlayacağıq bunu bükməyə. Çalışın gün ərzində çoxlu su için. Gördünüz, acımısınız. Gedin bir stəkan su götürün için. Nədən bir stəkan su? Su elə belə içə bilmirsiniz. İçinə bir dilim limon atın. Ya bir dilim alma atın. Onun ancaq iyini tamını dəyişəcək, amma su içə biləcəksiniz. Kompot içməyin, qazlı sular içməyin. Daha nə deyim, içməyin. Çay için ürəyiniz istədiyi qədər. Bunu yaşıl çay kimi özünüz hazırlayıb içə bilərsiniz. 2 yarpaq, 3 yarpaq nanə atın ora. Bir dənə limon atın, qoyun dəmə. Bir dənə deyəndə bir dilim. Çayınızı qoyun dəmə. Ocağın üstünə yox ha. Qaynar su tökürsünüz həmin o yarpağla limonun üstünə. Dəm çayını ağzını bağlayırsınız. Bir dəqiqə çay qoyaq qırağa. Bax, gördünüz. Deməli, qabağın üstünə mən ətləri döymüşdüm. Bilmirəm onu gördünüz, görmədiniz.
Etleri nazik kəsəndən sonra onları döyürük. Biraz elə bil ki, yumşalırlardı. Sonra bal qabağın üstünə qoyuruq və səririk. Çöplərlə də bərkizirik ki, bunlar pişən vaxt dağılmasın. Həm də ki, qabdan götürüb, qazandan götürüb boş qaba qoyanda da sizə rahat olacaq. O dəfə sizə verdiyim yemək tərifində multivarka var idi. Həmin multivarkanın belə setkalı bir qabı var. Baxın, nə qədər yağ tökdüm. Heç çay qaşığı da olmadı. Ondan öç tökdüm. Həmin qabı yağlamaq üçün. Ki, indi ora ət qoyacağıq. O mütləq yapışacaq, yapışmasın deyə. Baxmayaraq ki, qab plastmasdır. İstəyə davamlı plastmasdır. Və bir-bir bunları hazırlayıb bura qoyuruq. Yenə də görürsünüz, qabağı götürdüm. Üzərinə bir dənə ətdən qoydum. Döyülmüş ətdən. Üzərinə istiyotu qoparttım, qoydum. O da ətir vermək üçündür. Və bir dənə pomidor qoyub bu cürə səriyirəm. Və o diş təmizlədiyimiz çöplər var. Onlarla belə bərk gəzirəm. İstəyirsiniz yan yana, istəyirsiniz üstəgəl şəklində və yığıram yan yana qabıma. Hə, çayda qalmışdıq. Deməli, həmin çaynikimizin içinə nanənizi qoydunuz, bir dilim limon qoydunuz, üstünə qaynanmış suyu döktünüz. Çaynikin qapağını örtün, üstünə bir dəsmal atın, qoyun qalsın 10-15 dəqiqə. O həm dəmi alacaq, həm də ki, belə qaynar olmayacaq. Onu içəndə sizə xoş gələcək. Amma çox isti-isti içəndə biz axı pürrəngi çayımızı isti içirik. O da ziyandır. Qıda borumuza çox isti qaynar çay gedəndə ziyandır. Mən elə içirəm. Siz elə içməyin. İçə bilmirəm soyuq çay. İndi ya gərək o tamam soyuq olsun, ya da gərək belə qaynar olsun. Rəhmətli anam atam deyərdilər ki, bu nədir hamam suyun gətirdin qoydun qabağımıza. Yəni ki, hamam suyu kimi olmalıdır. Olmalı deyil, 40 dərəcə, 45 dərəcə bu çay üçün soyuq hesab olunur. Ama en lezzetlisi de, inandırırım sizi, o hemen o 40, 45, 50 derece olanda en hayırlısı, en nece diyeyim, lezzetlisi odur. Neyse, herkesin öz zövqü var, herkes nece xoşlayır, o cürə de eləyir. Gördüğünüz kimi, bəzilərinə badımcan, elə bil ki, badımcanlar balaca oldu, qabaqlar balaca oldu. Mən ona əksinə əti qoyuram, ətin içinə o balacaları qoyuram. Onu da yanına pomidor qoyuram və səriyirəm. Yəni ki, bunun bir qorxusu yoxdur. Ət bayırda oldu, tərəvəz içəridə oldu ya əksinə. Tərəvəz içəridə oldu, ət bayırda oldu. Bəlkə siz elə ancaq ət xoşlayırsınız, əti bişirmək istəyirsiniz. Onda elə ətə pomidoru səriyib qoya bilərsiniz, ya ətə istiyotu səriyib qoya bilərsiniz. Bu sizin fantaziyanızdan asılıdır və ürəyiniz nə yemək istəyir ondan asılıdır. Tək ki burada makaron olmasın, tək ki burada kartof olmasın. Yəqin ki siz mənə başa düşdünüz. Çayımız da dəm alandan sonra dökürük stəkanımıza, ən yaxşısı fincana, qoyuruq yanımıza. İstəyirsiniz içinə bir qaşıq pesok da qata bilərsiniz. Bəli, ancaq bir qaşıq. Onu belə qarışdırın, qoyun yanınıza. O soyuyanda da sizə kompot kimi ləzzət verəcək. Yenə də görürsünüz, multivarkamızı götürürük. Mən səhv elədim, buradan qreçkanı boşaltdım. Gərək boşaltmayaydım, onu siz də görəydiniz. Qreçkanı da ora qoyub, bir stəkan su töküb, pişirən vaxtı bu qabı üstündən qoya bilərsiniz. İkisi bir yerdə pişəcək. Ya qreçka, ya düdüyü, indi hansını pişirirsiniz. Yəni sizin bu yeməyinizin yanında ya düdüyü olacaq, ya qreçka. Bunların heç biri sizi kökəltmir, bildiyiniz kimi.
Vaxt gəlib çatanda da bu hazır olur və çıxardıb yığırıq boş qabımıza, nuşucanlıqla da yeyirik. İndi yoxlayın, görün ətiniz pişibmi? Sözsüz ki, toyuğun döş əti 45 dəqiqəyə nəinki pişər, hələ özündən də gedər. Paravarkada, yəni buxarda bişirdiyinizdə hər şeyin vitamini, mineralı içində qalır, yağda qızarmır və ölmür. Həm yağı yemirsiniz, həm də sağlam qida yeyirsiniz. Bu təkcə arıqlamaq üçün deyil. Əgər sizin mədə bağırsaq probleminiz varsa, bu sizə yaraya bilər. Boş qaba bu şəkildə düzün. Mən burada çöpləri çıxartmamışam. İndi çöpləri də çıxardacağım. İsti də ona görə çıxartmamışam. Hətta görürsünüz, salat yarpağı isti olduğuna görə belə yapışdı boş qaba. Neysə, hamının səhvi olur. Bu da mənim səhvlərimdən biri. İstəsəniz o ikinci pomidorun yarısını da ora qoya bilərsiniz. İstəməsəniz onu da qoymaya bilərsiniz. Məqsəd, az-az yiyin, tez-tez yiyin. Gün ərzində 5 dəfəyə qədər siz qida qəbul eləyə bilərsiniz. Bəli, amma orada çörək olmamalıdır. Bəlkə ürəyimiz belə çox istədiyi, yarım dənə peçeni də yiyə bilərsiniz. Baxın, heç olmasa 5 stəkan su için, çaydan başqa, şorbadan başqa, şorba da verməşi şorbası olmasın ha, sulu xıngal da olmasın, xəmr aşı da olmasın, gündə bir dənə alma yiyin. Bu sizin ömrünüzü uzadacaq. Bir alma, deyirlər, insanın ömrünü bir gün uzadır. Yəni, görün də hesablasaz, ömrünüz nə qədər uzanacaq. Həm də ki, çəkinizi itirirsiniz, həm də ki, həzm prosesini yaxşılaşdırır. Yedikləriniz rahatçıqca, rahat, hara lazımdır, ora gedir. Dırnaq arası başa düşdü. Bir də gördünüz ki, belə acımızsız, yemək istəyirsiniz, nəsə şirin bir şey istəyirsiniz, kəsmik alın. Az faizli kəsmiklər var, yəni az faiz yağlılığı olan kəsmiklər. Onun üstünə çiyələkdən, nə bilim, almadan, birazdan böyürtgən çıxacaq, birazdan malina olacaq, birazdan şəftəli olacaq, əriy olacaq, ondan doğrayın, qoyun, yiyin. Və ya şirini ürəyiniz istədi, bir balaca peçenyeni iki yerə bölün, dörd yerə bölün. Yəni gözünüzə çox görürsün ki, o bir dənə deyil də, 3-4 dənədir. Və yenə dediyim kimi, bir yağsız yoğurt götürün, üstünə biraz meyvə qoyun, onunla bir yerdə yiyin. Yəni siz ac qalmayın, yiyin, yiyin və yiyin. Amma ki, elə şeylər yiyin ki, o sizi kökəltməsin. Çünki insan ac qalanda o daha çox yemək istəyir, yeməyə göründə əsmə tutur, stres olur, daha çox yiyir. Amma yiyəndə, bax belə makaronu qabağınıza qoyub, gözünüzü televizora dikib ya kompüterə dikib yeməyin. Onda bir əvəzinə 5 qat artıq yiyəcəksiniz. Ha? O da yadınızda olsun. Neysə, baxın belə, su için. Su qədər ömrünüz olsun, canınız sağlam olsun, yenə də görüşərik, hələlik, xudahafiz.